Və bir mövzu ki, çox əhəmiyyətli bir mövzudur, gərək ara sıra xatırlana. O mövzu bundan ibarətdir ki, ümumiyyətlə imamı tanımağın nə faydaları var? Biz ki, imam-ı zamanı tanıyaq, bunun bizim həyatımızda hansı faydaları var imamı tanımağın? Bu qısa cümə xutbəsində istəyirəm buna işarə edəm. Həzrəti tanımağın, ümumiyyətlə imamı, bütün imamları tanımağın, məxsusən indiki dövrdə ki, İmam-ı Zaman Cəlallah Teala Fərəcəhu Şərifin qeybət dövrüdür. İmamı tanımağın bizim həyatımızda hansı faydaları var, hansı rolu var? Birincisi budur ki, insan imamı tanımaq vasitəsilə haqqı batildən seçir. Bizlər imamı tanımaqla haqqı batildən ayırırıq. Bilirik ki, haqq nədir, batil nədir? Hansı cəbhə haqq cəbhəsidir, hansı cəbhə batil cəbhəsidir? Kim haqdır, kim batildir? Ümumi götürəndə insanlar hamı özünü haqq bilir. Heç kəs özünə batil deməz. Dünya səviyyəsində körpələri öldürən, qətl-am törədənlər, bəşərə, insanlara zülm edənlər, vəhşilik edənlər, cinayət edənlər, bax, minlərlə körpəni Fələstində, Qəzzədə soyqırım edən vəhşilər belə tribunalara çıxanda haqdan danışırlar, ədalətdən danışırlar. Amma bu belə deyil, bunun ölçüsü var, bunun göstəricisi var. İmam haqqın göstəricisidir. İmam haqqın meyarıdır. Biz istəyək həyatımızda haqqı tanıyaq, haqqın kənarında olaq, gərək imam-ı zamanı tanıyaq. Birinci faydası budur bizim həyatımızda. Bizə haqqı tanıtdırır. Ümumiyyətlə bütün peyğəmbərlər, imamlar, səmavi kitablar haqqın meyarıdır. O ki, haqq deyir, bəşər haqqı, bəşərin hüquqlarını müdafiə etmək, haqq, ədalət. İstəyəsən həqiqi mənada haqqı tapasan, haqqı tanıyasan, deyir, imam-ı zamanla haqqı tapırsan. Zamanüvün imamı haqqın meyarıdır, haqqın göstəricisidir. O imamdır bizə haqqı göstərir. Allah o imamın vasitəsilə haqqı, ədaləti dünyada haqq sevərlərə göstərir. Və ölçü qoyubdur. Hər kəs imam-ı zamanı qəbul edə, ondan itayət eləyə. İtayət şərtdir ya, qəbul etmək. Hamı deyir, 12 imamımız var. Bəli, axırıncı imam qeybətdədir. Bu qədər informasiya dildə. Bugünkü beyət günüdür imam zamanla, beyətimizi təzəliyirik. Deyir, dildə və qəlbdə artıq gərək bunlar keçə mərhələni. Hamı dildə deyir, bəli. Bəziləri həqiqətdə qəlbən beyət eləyir Allahdan, imam-ı zamanla, bəziləri hətta qəlbən beyət eləyir, çox gözəldir. Amma tarix bizə göstəribdir, dildə beyət eləyiblər, hətta qəlbən də beyət eləyiblər, amma əməldə qaçıblar. Küfə əhli bu cür edilər. Təvvabin bu cür oldu. İmam Hüseynin elçisi Həzrəti Müslim ibn Əqillə beyət elədilər, bəli. Dildə də məktublar yazdılar, dildən beyət elədilər, qəlbən səmimiyyətlərini göstərdilər, amma əməldə beyətdə qala bilmədilər. Tarix bunları göstərib, İmam-ı Zamana əməldə beyət lazımdır. İmam-ı Zaman niyə gəlmir? Çünki çox dildə beyətlər, qəlbən beyətlər eşidilibdir. Tarix imamlarda, həyatlarında, imamların həyatında bunu bizə göstəribdir beyət eləyənləri. Amma əməldə beyət olmadığı üçün vəziyyət çətindir. Bu imam ki deyirik, haqdan, ədalətdən deyirik, İmam-ı Zamanı tanıyıb və itaət etməkdədir. Hamı deyir imam zamana qurban olun. Elədir, əksər şey. Amma əməldə, cəbhədə hardadılar? Batil cəbhədədirlər. Hamı deyir, imam-ı zaman var, mən qəbul eləyirəm, amma həzrətin düşmənlərin sevir.
Düşmənlərinin dəyirmanına su tökür. O belədir, İmam Zamanı tanıyasan və itaat eləyəsən. Həzrəti İmamı tanımağın birinci faydası budur ki, insan haqqı batildən seçir. İkinci faydası budur ki, insan İmamı tanıdıqda dinin itirmir. Dinin əldən vermir. Azğınlığa düşməz imam tanıyan. O adam ki, İmam Zamanını tanıyır, heç vaxt azğınlığa düşmür. İmam Sadiq əleyhissalam uzun bir rivayətdə, hədisdə buyurur. Ey Zürarə, Zürarə Həzrətin sahabələrindən biridir. Ey Zürarə, Allah İmam Zamanın qeybəti ilə şiələri imtihan edir bizləri. İmam Zaman neçə əsrlərdir artıq qeybətdədir. Bax, bu gündən etibarən Həzrətin qeybəti suğrası başlayır, təqribən 70 il. Qeybət-i suğra. Ondan sonra artıq 70 ildən sonra qeybət-i kubra başlayır, indiyə qədər davam edir. Yəni böyük qeybət. Görürsünüz, İmam Sadiq haçan yaşayıb, İmam Zaman haçan dünyaya gəlib. Həzrət dünyaya gəlib Hicrətin 255-ci ilində. İllər qabaq Həzrət İmam Sadiq ağa İmam Zaman ağanın qeybətindən xəbər verir. İmam Sadiq əleyhissalam Zürariyə öz yaxşı sahabəsinə məlumat ötürür. Deyir, ey Zürarə, Allah İmam Zamanın qeybəti ilə istəyir şiələrin imtihan eləsin. Onlar ki, batil əhlidirlər, özlərin haqq kimi göstərirlər, mənim sözümdür. Həzrət buyurur ki, onlar ki, batil əhlidirlər, o zamanda şəkk eləyərlər, şəkkə düşəcəklər. Hədis budur. Batil əhli olanlar, batil cəbhədə olanlar şəkk eləyərlər. Həqiqətən görəsən İmam Zaman var. Olsaydı indiyə gələrdi. Kim deyir var? Və s. Şübhə yaranar, şəkkə düşərlər bunlar əqidələrində, dinlərində. Zürarə ərz eləyir. Allah rəhmət eləsin Zürarəyə. Bizim fiqh kitablarda Zürarədən çoxlu hədislər var. Zürarənin bizim boynumuzda haqqı var. Zürarə ərz eləyir. Qurbanın olum, əgər o zamanı dərk eləsəm, Allah rəhmət eləsin Zürarəyə, bizim ünvanımızdan danışıb, bizim tərəfdən. Zürarə deyir ki, ağa qurbanın olum, İmam Sadiq ərz eləyir, əgər o dövrü görsəm, hansı dövrü? Qeybət dövrü, bu dövrü. Əgər görsəm, nə edim ki, azmayım yolumu, azğınlığa düşməyim. Həzrət buyurur, ey Zürarə, qeybət dövrünə düşsün, yəni o dövrdə yolu azmamaq üçün bu duanı oxu. Çox gözəl duadır. İllər öncə mən sizlərə bunu danışmışam və eşitmişsiniz bu duanı. Bu duanı oxu. Allahümmə ərrifni nəfsək. Ey mənim Allahım, özünü mənə tanıtdır. Hə innəkə illəm tuərrifni nəfsək, ləm ərif nəbiyyək. Əgər özünü mənə tanıtdırmasın, Peyğəmbərvi tanımaram. Allahümmə ərrifni rəsulək. Allah Peyğəmbərvi mənə tanıtdır. Fə innəkə illəm tuərrifni rəsulək. Əgər Peyğəmbərvi mənə tanıtdırmasaydın, ləm ərif hüccətək. Sənin hüccətvi, imamını tanımazdım. Allahümmə ərrifni hüccətək. Ey mənim Allahım, hüccətvi, yer üzündə olan hüccəti mənə tanıtdır, imamı mənə tanıtdır. Fə innəkə illəm tuərrifni hüccətək. Əgər sən mənə hüccətvi, imamı tanıtdırmasın, zələltü ən dini. Azğınlaşaram, düzgün, doğru yoldan azaram, dindarlıqdan çıxaram, azğınlığa gedərəm. Zələltü ən dini. Dinimdə azaram. İmamı tanımağın növbəti faydası budur ki, insan dində azmır, azğınlığa düşmür. Həzrəti tanımağın bərəkətindən azğınlıqdan sığortalanır. İmam-ı Zamana təvəssül etməklə əqidəsi möhkəmlənir, dini möhkəmlənir. Amma əgər Həzrəti tanımasa, azğınlığa düşər. Növbəti fayda budur ki, imam tanıyan insan həyatında problemlərdə imamına müraciət eləyər.
İmamı tanımağın növbəti faydası budur ki, imam tanıyan insanlar həyatlarında onların problem yarananda Həzrətə pənah aparırlar. Tarix doludur nümunələrdən. Bəs qədər nümunələr var ki, şiələr həyatlarında problemlərlə üzləşiblər, çıxılmaz vəziyyətlərə düşəndə İmam-ı Zamanı səsləyiblər, pənah aparıblar və Həzrət də onlara pənah veribdi, kömək eləyibdi. İmamı tanımağın faydalarından da biri budur. Biz sahibsiz deyirik, bizim imamımız var. Tağutlar bizi əzə bilməz, incidərlər, tutarlar, şəncələr, amma bizim sahibimiz var. Zamanın sahibi var. Bizlərə nəzarət eləyir, bizlərə kömək eləyir, bizlər üçün dua eləyir, bizlər üçün istiğfar eləyir. Deyir, çətinliyə düşəndə çağır, səslə məni, söz veribdi. Çətinliyə düşdün, çağır, səslə, həqiqi mənada, səmimi qəlbinə, səslə mən sizin köməyizə gəlim. Və dəfələrlə tarix bunu özündə əks etdiribdi ki, o qədər insanlar olurdu, çətin vəziyyətə düşürdü. Həzrəti səsləyibdi, Həzrət ona pənah veribdi. Və sonuncu faydası budur ki, imamı tanıyan adam nadan, kafir ölməz. O adam ki, imamını tanıyır, heç vaxt dünyadan kafir kimi, müşrik kimi, cahil kimi gedməz. Hədis var bu barədə, Allah Rəsulü buyurur ki, mən matə və ləm yərif imamə zamanı ki, hər kəs ölə, zamanə imamın tanımaya, matə meytətən cahiliyyətən, cahiliyyətdə ölənlər kimi ölər. Yəni müşrik kimi, kafirlər kimi, cahillər kimi dünyadan gedər. Amma imamı tanıyan insanlar dünyadan imanla gedər, mömin gedər, müsəlman gedər. İmamı tanımaq insanın can verən halında böyük rol oynayır. O adamlar ki, imamlarını tanıyıblar, imamı ilə beyət eləyiblər. Can verərkən imamlar hazır olar. Bu adam imanla dünyadan gedər.